Realdasız xaricilərin adı yolda 24 faciəsinin 32-ci ildən münasibətilə alın mərasimi keçirilir. Mərasimdə xaricilər nazirinin müavinləri, o cümlədən nazirliyin struktur bölmə rəhbərləri iştirak edir. Hazırda Xaricişlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Nazirliyinin İmiyanlar faciəsi ilə bağlı bəyanatını səsləndirir. Keçmiş SSR-i və Azərbaycan SSR-i konstitusiyalarını köbucasına pozaraq dinc əhaliyə qarşı görünməmiş qırğın törətdi. Faciəvi hadisələrdən dərhal sonra ümummilli lider Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyində mətbuat konfransı keçirərək bu vəhşiliyi kəskin şəkildə pislədi. Xalqımıza qarşı törədilmiş qırğına siyasi qiymət verilməsini və günahkarların cəzalandırılmasını tələb etdi. Milli Məclisin 1994-cü ilin fevralında keçirilən xüsusi sessiyasında 1990-cı ilin yanvarın 20-sində günahsız insanların qəddarcasına qətlə yetirilməsi hərbi təcavüz və cinayət kimi qiymətləndirildi və müzakirələrin yekunu olaraq 1994-cü ilin martında 1990-cı ilin yanvarın 20-sində Bakıda törədilmiş faciəvi hadisələr haqqında qərar qəbul edildi. 20 yanvar ümumxalq hüzün günü elan edildi. 20 yanvar faciəsinin üzərindən 32 il keçir. Lakin BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt və digər beynəlxalq hüquqi sənədlərin kobud şəkildə pozulduğu, öz mahiyyətinə və miqyasına görə 20-ci əsrdə törədilmiş ən dəhşətli cinayətlərdən biri olan bu hadisəyə beynəlxalq siyasi hüquqi qiymətləndirilmə hələ də verilməyib. Bu cinayətə görə keçmiş Sovet rəhbərliyi bilavasitə məsuliyyət daşıyır. Beynəlxalq hüquqa əsasən 20 yanvar hadisəsi insanlıq əleyhinə cinayət kimi tövsif edilməli, onun sifarişçiləri və icraçıları cəzalandırılmalıdır. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında Qəhrəman Azərbaycan ordusu 44 günlük vətən müharibəsi nəticəsində ölkəmizin ərazi bütövlüyünü təmin etdi. Və hazırda müstəqilliyinin bərpasının 31-ci ilini yaşayan Azərbaycan Respublikası dünya birliyinin layiqli, etibarlı və məsuliyyətli üzvüdür. Azərbaycanın müstəqilliyi, suverenliyi və ərazi bütövlüyünün möhkəmləndirilməsi dövlətçiliyimizin təməlini təşkil edir və bu təməl prinsiplərinin hər zaman uca tutulması uğrunda mübarizəmiz daimidir. Dövlətimizin müstəqilliyinə və bütövlüyünə qarşı ola biləcək hər hansı təhdidlər bundan sonra da tərəfimizdən qətiyyətlə cavablandırılacaq və Azərbaycan xalqına və dövlətinə qarşı cinayətlərə qarşısında cavab verilməsi üçün bütün lazımi addımlar atılacaqdır. Azərbaycanın müstəqilliyi uğrunda, habelə ölkəmizin suverenliyi və ərazi bütövlüyü naminə canından keçən bütün qəhrəman şəhidlərimizin ruhunu dərin ehtiram və minnətdarlıqla anırıq. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin bəyanatı. Hörmətli tədbir iştirakçıları, indi isə çıxış üçün söz Azərbaycan Respublikası Xarici İşlər Nazirinin müavini cənab Xələf Xələfova verilir. Xələf müəllim, buyurun. Hörmətli tədbir iştirakçıları, hörmətli xanımlar və cənablar, əslində hörmətli Leyla xanımın elan elədiyi Xaricilər Nazirliyinin bəyanatında bütün fikirlər, qiymətlər, siyasi qiymətlər verilibdir. Amma bu anım günündə mən də Xaricilər Nazirliyinin rəhbərliyi adından bəzi sözləri, fikirləri sizə çatdırmaq istəyərdim. Bugün qanlı yanvar hadisələrindən 32 il keçir. Bu eyni zamanda siz necə ki gördünüz, biz bir neçə gündən öncə Azərbaycanın müstəqilliyinin 30 illiyini qeyd elədik. Deməli, bu təcavüz, Azərbaycana qarşı olan təcavüz hələ Azərbaycanın müstəqillik əldə etmədiyindən
bir neçə il qabaq başlanmışdır. Və tam əminliklə demək olar ki, 20 yanvar faciəsi Azərbaycan xalqının müstəqilliyə öz respublikasının bütövlüyünə, bütövlük uğrunda mübarizəsinə qarşı həyata keçirilmiş bir terror cinayət aktı idi. Və o dövrdə bildiyiniz kimi SSR-nin bütün bölgələrində azadlıq uğrunda xalqlar mübarizəyə qalxmışdılar. Və bu mübarizənin önündə qəhrəman Azərbaycan xalqı dururdu. Söhbət əlbəttə ondan gedir ki, o dövrdə fürsətdən istifadə edən mənfur düşmən qonşumuz Azərbaycana qarşı öz hiləgər siyasətini həyata keçirməyə başlamışdır. Və təbii ki, bu siyasəti həyata keçirmək üçün Azərbaycan ərazisinin bir hissəsini qopartmaq üçün, özünə birləşdirmək üçün münbit bir şərait seçmişdi. Bu şərait o vaxtki satqın SSR-i siyasi rəhbərliyi idi. Və erməni daşnaqları o dövrdə, erməni separatçıları və erməni terrorist təşkilatları hamısı əlbir olaraq ilk öncə satqın SSR-i siyasi rəhbərliyinə yol tapmışdılar. Onlarla sövdələşmişdilər və bütün səylərini birləşdirmişdilər ki, Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Dağlıq Qarabağı onunla qoparsınlar və onu Ermənistana birləşdirsinlər. Hadisələrin tarixi haqqında geniş danışmayacağım. Bunlar haqqında mətbuatda və hər birimizin xatirəsində bu hadisələr var, bu məlumatlar var. Amma onu demək istəyirəm ki, təbii ki, Bakıya, Azərbaycanın digər böyük şəhərlərinə o dövrdə SSR-nin qoşunlarının yeridilməsi bir məqsədə xidmət edirdi. Bu məqsəd ondan ibarət edir ki, birinci, SSR-də alovlanan azadlıq hərəkatını qırmaq, bütün xalqların azadlıq hərəkatının qarşısını almaq üçün bir dərs vermək istəyirdilər. Və məhz bu terror aktının, bu hərbi təcavüzün qəddarlığının mahiyyəti ondan ibarət idi. Ona görə də dünyada misli görünməmiş bir dövlət öz millətinə qarşı, öz ərazisinə qarşı silahlı qüvvələrdən istifadə edir və bundan ötürü dövlətin başçısı əmr verir. Yəni, bu hadisələri törədən, bu cinayətləri törədən siyasi hakimiyyətin başçısı Mikhail Qarbaçov idi. Mikhail Qarbaçov ermənilərə satılmışdı. Onun ətrafındakı siyasi rəhbərliyə daxil olan insanlar həmin Mikhail Qarbaçovun satqınlıq planları əsasında bu təcavüzü həyata keçirirdi. Və təbii ki, Azərbaycan xalqına həmin günü yanvarın 19-dan 20-sinə keçən gecə divan tutuldu. Yüzlərlə insan qətlə yetirildi. Bunların içində qadınlar, uşaqlar, qocalar, təcili tibbi yardımın həkimləri, alimlər, adicə azüqə dalınca bayraq çıxan insanlar, hətta evlərində qətirli yetirilən insanlar. Bu hadisələrin baş verməsi xarakteri özü göstərir ki, bu amansız ibrət digərlərinə, ibrət dərsi vermək aksiyası idi ki, bunu Azərbaycan xalqına qarşı həyata keçirilirdi. Amma təbii ki, bu hadisələr Azərbaycanın müstəqilliyi uğrunda, öz ərazi bütövlüyü uğrunda əzmini, ruhunu qıra bilmədi. Və onu demək istəyirəm ki, İlk dəfə olaraq SSR-i Komünist Partiyası, onun qollarından biri olan Azərbaycan Komünist Partiyası Azərbaycanda öz fəaliyyətini dayandırdı. İlk dəfə Komünist Partiyası Azərbaycanda süquta uğradı.
ilk defa olarak SSR'nin hakimiyet organları Azerbaycan'da sükuta uğradı. Bunların faaliyeti iflic oldu. Bunu eden Azerbaycan halkı oldu, onun iradesi oldu, onun qətiyyəti oldu. Ve tabii ki 20 yanvar hadiseleri büyük bir tarixi qəhrəmanlıq salnaməsi yarattı. Məhz 20 yanvar hadiseleri, onun törətmiş olduğu cinayetlerin nəticələri keçmiş istirinin süqutuna başlamış verdi və start verdi. Ve tabii ki bu azadlıq hərəkatları bütün respublikada baş verirdi. Ama bu şekilde seçilmek, yani ancak Azerbaycan'a məxsus şekilde, Azerbaycan'a məxsus olduğuna göre bu ceza tedbirlerinin görülmesi tabii ki bu məxsus karakter taşıyırdı. Ve bunu istəyiri siyasi rəhbərliyi təşkil etmişdi. Biz bugünü matem günü kimi qeyd edirik. Ama bununla yanaşı qeyd etməliyim ki, bu Azerbaycan halkının onun qan yaddaşına yazılan tarixi qəhrəmanlıq günü kimi, ləyaqət günü kimi, şərəf günü kimi tarixi keçmişdir. Ona göre de biz heç vaxt şəhidlik zirvəsinə qalxmış insanlarımızın, Azerbaycan oğullarının, kızlarının, Azerbaycan vətəndaşlarının, Azerbaycanlıların və Azerbaycanda yaşayan digər xalqların nümayəndələrinin əziz xatirəsini həmişə yad edirik. Azerbaycan, Azerbaycanda müstəqillik əldə edildikdən sonra təbii ki müstəqilliyə aparan yolda, şərəfli yolda bu cür hadisələr öz əsl qiymətini ala bilmişdir. İlk dəfə olaraq Azerbaycana karşı törədilmiş bu terror, cinayet hadiselerini qınayan Azerbaycanın büyük oğlu Heydər Əliyev olmuştur. Baxmayaraq ki, o Moskvada yaşayırdı, hakimiyyətdən uzaqlaşdırılmışdı, büyük təzyiqlər ve təqiblər altında yaşayırdı. Ama o, ayın 20-sində özündə cəsarət taparaq, o boyda cəza aparatının təzyiqinə baxmayaraq, Moskva SSR'nin göbəyində, Moskva şəhərində xarici və Sovet jurnalistləri qarşısında bu cinayetkar aktı qınamışdır. Dünya birliğini bu cinayetler terror akta siyasi qiymət verməyə çağırmışdır. Bunu Azərbaycan xalqına qarşı törədilmiş terror və təcavüz aktı kimi qiymətlənilmişdir. Bu, əlbəttə, onu göstərirdi ki, Azərbaycan xalqı necə ki bir xalq kimi mətin, mübariz bir xalqdır, onun mətin və mübariz oğulları, liderləri də var. Və Heydər Əliyev o liderliyi sübut elədi, o cəsarəti göstərə bildi və beli sınmış xalq o bəyanatdan sonra dirçəldi, mübarizəsini daha da qətiyyətlə davam etdirməyə özündə güc tapdı. Bilirsiniz ki, SSR hakimiyyət orqanlarının heç bir iradəsi olmadan, heç bir qərarı olmadan Bakının ən yüksək parklarından biri, ən gözəl parklarından biri qan yaddaşımıza Azərbaycan xalqının mübariz nümunəsi, mübarizlik nümunəsi kimi qalan 20 yanvar şəhidlərini Fəxr Xiyabanda dəfn etdilər. Bunu hakimiyyət orqanları etmədi. Bunu Azərbaycan xalqı etdi, onun ziyalıları etdi, özlərində güc tapdılar. Qeyd etdiyim kimi, Azərbaycanda ilk dəfə SSR-nin bütün hakimiyyət qurumları süqut elədi. 40 gün Azərbaycanın bütün ərazisində demək olar ki, həyat dayandı. Heç bir idarəçilik, heç bir SSR-nin orqanları burada fəaliyyət göstərə bilmədi. Və əlbəttə, Azərbaycan xalqının böyüklüyü göstərir. Bu, Azərbaycan xalqının müstəqillik uğrunda mübarizəsinin nə qədər şiddətli olmasını göstərir. Bu, Azərbaycan xalqının öz bütövlüyü uğrunda qətiyyətinin nə qədər yüksəkdə olmasını göstərir. Təbii ki, bütün bu hadisələrə hələ ki, SSR-i tam dağılmamışdı, sübut eləməmişdi. Azərbaycanda çox mürəkkəb daxili siyasi durum var idi. Siyasi mübarizə aparılırdı. Təbii ki, bu siyasi mübarizə xaricdən olan qüvvələrin maraqları əsasında yönəlirdi və böyük ziddiyyətlər yaranmışdı. Hətta
Sovet hökuməti hakimiyyəti dağılandan sonra hakimiyyətə gələn xalq cəbhəsi və xalqın milli azadlığı uğrunda hərəkətə o dövrdə başçılıq edən xalq cəbhəsi belə ziddiyyətli bir durumdaydı. Çünki xalq cəbhəsinin daxilində də çox müxtəlif cəryanlar var idi və bunlar da toparlaşıb hakimiyyəti möhkəmləndirə bilmədilər.